Ötən gecə Kürdəmirdə 2 nəfərin ölümü və 2 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Qafqaz İnfonun məlumatına görə, rayonun Yenikənd kənd sakini, 1993-cü il təvəllüdlü Abdullah Təvəkkül oğlu Qubadovun idarə etdiyi Kia markalı avtomobil Kürdəmir-Ağsu yolunun Qara Saqqal kəndindən keçən hissəsində arxıb. Nəticədə sürücü və sərnişini 1988-ci il təvəllüdlü Ramal Durhəsən oğlu Daşdıyev aldıqları ağır xəsarətlərdən hadisə yerində ölüb. Kia-da olan daha 2 sərnişin 1992-ci il və lüdlü Elmir Fərhad oğlu Nəbiyev və onun həm yaşıdı Mayıl Habil oğlu Manatov müxtəlif xəsarətlərlə Kürdəmir mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. İlkin araşdırmalar zamanı məlum olub ki, qəzaya düşən 4 nəfər dost olublar. Avtomobili idarə edən Qubadov Moskvada yaşayan iş adamı Təvəkkül Qubadovun oğludur. O dostları ilə birgə Şamaxıya gəzintiyə getmək üçün yola çıxıb, belə ki, dağlıq rayonlara qar yağdığını öyrənən dostlar birgə yola çıxaraq həmin rayonlarda istirahət etmək və fotolar çəkdirmək qərarına gəliblər lakin avtomobillə yaşadığılar ərazisini tərk edərkən avtomobil qəzaa uğrayıb faktla bağlı Kürdəmir rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar davam etdirilir